Dövlət Təbiət və Humanitar Elmlər Akademiyasının icraçı direktoru Dr. Meir Zadok və Weizmann İnstitutunun İmmunologiya Fakültəsinin professoru Ruth Arnonun rəhbərliyi altında nümayəndə heyəti Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunda olub. Akademiyanın akademik katibi, İnformasiya Texnologiyaları İnstitutunun direktoru akademik Rasim Əriquliyev qonaqları informasiya texnologiyaları və informasiya cəmiyyətinin müxtəlif problemləri üzrə aparılan elmi tədqiqatlar, yüksək ixtisaslı kadr hazırlığı və digər istiqamətlərdə həyata keçirilən əməli tədbirlər haqqında məlumat verib. Akademiyanın elmi müəssisə və təşkilatlarının yüksək səviyyəli internet xidmətləri göstərərək elm və təhsil şəbəkələri üzrə milli operator olan, həmçinin Azərbaycan elminin dünya elminə inteqrasiyasında mühüm rol oynayan AscienceNet elm kompüter şəbəkəsi İsrail alimlərinin marağına səbəb olub. Qeyd olunub ki, Avropa üzrə bütün elm və təhsil qurumlarına şəbəkə xidməti göstərən assosiasiyasının üzvü olan AscienceNet vasitəsilə ölkəmiz cari ildə Pan-Avropa elm və təhsil şəbəkəsinə 1 GB saniyə sürətlə çıxış imkanı əldə edib. Eyni zamanda şəbəkə Giantın təşəbbüsü və koordinasiyası ilə Eastern Partnership Connect layihəsində Azərbaycanı təmsil edir. Sözü gedən layihə Şərqi Avropa ölkələrinin elm və təhsil üzrə yüksək sürətli regional internet şəbəkəsinin yaradılması, eləcə də Avropanın elektron elm infrastrukturuna qoşulması üçün Avropa Komissiyası tərəfindən maliyyələşdirilir. Eyni zamanda Avropa ilə Şərq tərəfdaşlığı, ölkələr arasındakı rəqəmsal fərqin aradan qaldırılması, onların Avropa şəbəkələrinə, o cümlədən elmi informasiya resurslarına yüksək sürətli çıxışının təmin olunması məqsədi daşıyır. Akademik Rasim Əliquliyev qonaqlara ötən ildən etibarən akademiyada yaradılan magistratura təhsili haqqında da məlumat verib. Bildirib ki, Milli Elmlər Akademiyasında ilk dəfə olaraq elm və təhsilin inteqrasiyasını təmin etmək üçün magistratura təhsil pilləsinə qəbul elan edilib. Ötən il ümumilikdə 19 nəfər, bu il isə 56 nəfər magistraturaya daxil olub. Magistratura təhsilinin yüksək səviyyədə təşkili və magistrantların prioritet elmi istiqamətlərdə araşdırmalar aparmaları üçün akademiya rəhbərliyi tərəfindən əməli tədbirlər görülüb. Sonra qonaqlar institutun müxtəlif texnologiyalarla təchiz olunmuş auditoriyaları ilə tanış olublar. Tədris innovasiya mərkəzinin fəaliyyəti haqqında ətraflı məlumat verilib. Bildirilib ki, 2003-cü ildən ölkənin bütün doktorant və dissertantlarına informatika fənninin tədrisi və doktorluq imtahanlarının qəbul prosesi mərkəzdə həyata keçirilir. Dərslər institutun alim və mütəxəssisləri tərəfindən aparılır. Burada həmçinin distant tədris xidmətləri göstərilir. Naxçıvan və Gəncədə yaşayan doktorant və dissertantlara informatika fənni üzrə kurslar təşkil olunur. Qonaqlar beynəlxalq standartlara cavab verən müasir texniki avadanlıqlarla təchiz olunmuş elektron kitabxana mərkəzi və burada oxucular üçün yaradılmış şəraitlə tanış olublar. Sonra alimlərə informasiya texnologiyaları nəşriyyatının fəaliyyəti, Yaponiya və Almaniya istehsalı olan geniş formatlı, yüksək sürətli rəqəmsal çap avadanlıqları, müxtəlif kitab, dərslik və jurnalların nəşri ilə bağlı görülən işlər, eləcə də internet kafelərinin fəaliyyəti barədə məlumat verilib. Görüşdə informasiya texnologiyaları institutu və İsrail Təbiət və Humanitar Elmlər Akademiyası arasında əməkdaşlıq perspektivləri müzakirə olunub. Elm, təhsil və innovativ texnologiyalar sayəsində İsrailin böyük təcrübəyə malik olduğu vurğulanıb. Mühim elmi nailiyyətlərin əldə olunmasında birgə tədqiqatların əhəmiyyətli rolu ifadə edilir. Nərmin Abbaszadə, Ziya Qudiyev, Vaqif Abzadə, Elm TV.